Salam. Akşamınız xeyir olsun. İnformasiya vasitələrinin ən kütləvisi olan televiziyanın böyük bayramına xoş gəlmisiniz. Televiziyanın ən ümumdə problemi potensiallı kadrların yetiştirilmesi və onlar üçün mümbit şəraitin yaradılmasıdır. Dünya TV-nin rəhbərliyi bu sahədə xeyli ciddi işlər görmüşdür. Bəs Dünya TV-nin gələcək perspektivlərində nələr durur? Bəli, hər gün daha çox tamaşaçı qazanırdıq. Yaşından, tutduğu vəzifədən, insanlıq göstəricisindən asılı olmayaraq, hər bir tamaşaçımızı dövlətçilik ideyalarının təşəkküründə görmək istəyirdik. Atılan hər addımda qazanılan uğurun sirri Dünya TV-nin insanlara bəxş etdiyi yenilik idi. Yaşımız çox olduğu kimi səsimiz də gurdu. Azərbaycanda və dünyada tamaşaçı üçün maraq kəsb eləyən hər yerdə varıq. 4 plan ver. 11 efirdədir. Müşfik, Samirə deyin efirin bitməyinə bir dəqiqə qalır. Ona görə də dünya TV-çilər həmkarları arasında rəqib kimi qəbul olunub. Özünə məxsusluğu ilə seçilən kanal rəsmi dairələrin də diqqətindən kənar qalmır. Bu 22 il nə yaman sürətlə gəlib keçdi. Və sözün həqiqi mənasında bu illər ərzində dünya televiziyası çox böyük inkişaf yolu keçib. Dünya televiziyasının auditoriyası bugünlər çox böyükdür. Və dünya televiziyasının sevdirən amillər var. Sevgi elə belə yaranmır. İlk növbədə gələ dürüst olasan, obyektiv olasan, hadisələrə güzgü tuta biləsən, həm də həqiqət söyləyəsən. İndi siz deyirsiniz 22 yaş, doğrudan bu bir gəncin yaşıdır, bir yeni yetmənin yaşıdır. Və bu gənclik yaşınızı mən ürəkdən təbrik edirəm. Eyni zamanda siz bugün informasiya məkanında belə deyək ki, yaşınız gənc olsa da fəaliyyətiniz belə qoskocaman deyilir, yaxşı mənada. Ancaq fəaliyyətiniz isə çoxdur, böyükdür. Bu mənada yaşınız çoxdur. 22 yaş insan həyatında ola bilsin ki, böyük yaş sayılmır. Amma bir televiziya üçün az yaşda deyil. Söylədiyiniz kimi, Dünya TV artıq öz ayağı üstündə duran, yaranan gündən bu vaxta qədər xalqa xidmət edən, insanlarımızın bir çox məsələlərin sosial həyatında, mədəni həyatında önəmli rol oynayan televiziya kanallarından biridir. Təbii ki, Dünya Televiziyası yarandığı gündən Sumqayıtda istər Sumqayıt əhalisinin problemlərinin işıqlandırılması baxımından, istər dövlət və dövlətçiliyə sədaqət fikirlərinin aşılanması baxımından, istərsə də çox maraqlı digər proqramların ərsəyə gətirilməsi baxımından çox mühüm adımlar atmışdır. Biz qısa bir zaman kəsimidir əslində, bir 22 ilə əgər biz böyük bir ölçülər baxımından baxsaq, qısa zaman kəsimi kimi qiymətləndirmək olar. Ancaq bu qısa zaman kəsimini elə böyük adımlar atılmışdır ki, Dünya Televiziyası tərəfindən bizim insanlarımızın kifayət qədər güvən yaranmasına və kifayət qədər baxımlı bir kanal olmasına gətirib çıxartmışdır. Təkcə paytaxtda yox, görünməyən üfüqlərdə, uzaq-uzaq məkanlarda da özümüzü tanıda bilmişik. Bəlkə də buna görədir ki, ölkə ərazisində keçirilən neçə-neçə mükafatlandırmada Dünya TV adını birincilərdən etmişik. Amma heç bir qələbə, heç bir uğur başımızı gizəlləndirmədi. Bəli, 1999-cu ildən fəaliyyətə başlayan Dünya TV məqsədi cəmiyyətdə operativ və obyektiv informasiya bolluğunu təmin etmək, elmi mədəni və digər dəyərlərin geniş təbliğinə nail olmaqdan ibarətdir. Qazanılan hər bir nailiyyət üçün əməlli başlı tər tökdük. Bildiklərimizi təkmilləşdirib, bilmədiklərimizi öyrənirdik. 22 yaşlı Dünya TV ilk başladığı gündən yaxşıca başa düşür ki, ona təcrübə mübadiləsi gərəkdir. Ona görə də bu ənənəyə kiçik yaşımızdan başladıq. Əziz Dünya TV-nin daimi tamaşaçıları və Dünya TV-nin gözəl kollektivi, sizi Dünya TV-nin 22 ili münasibəti ilə təbrik edirəm. Və bundan sonraki illərdə də Dünya TV-nin tamaşaçılarının, evlərinin qonağı gözəl-gözəl layihələrindən olacaq. Artıq 3 ildir ki, Dünya Müstəqil Teleradio şirkətinin baş aparıcısıyam və qeyd etmək istərdim ki, bu televiziyada yayımlanan üz-üzə və DTV aktual verilişlərini aparıram. Televiziyaya
bir-birinə maraqlı qonaqları dəvət edirik. Milli Məclisin deputatları, ziyalılarımız, ictimai xadimlər böyük sevgi ilə biz onları dəvət edirik. Televiziya ağır məsuliyyətli bir o qədər də şərəfli bir sahədir. Mənim işim xəbər sahəsidir. Qeyd edim ki, Dünya TV hər zaman dövlətə və dövlətçiliyə xidmət edən bir telekanaldır. Bütün həmkarlarımı təbrik edirəm. Gələcək işlərində uğurlar arzulayıram. 2013-cü il Dünya TV üçün başqa bir uğur da gəldi. Rəqəmsal yayıma keçdik. 2014-cü il oktyabr ayından etibarən Azerspace page vasitəsilə yayıma başladıq. Bununla da Dünya TV-nin bölgələrdə və ölkə hüdudlarından kənarda yayımı başladı. Tamaşaçılarımız Dünya TV-nin sədası ilə oyandı. Dünya, dünyaca şöhrətli, dünya xalqları, dünyada olan azərbaycanlılar, nə gözəl tapıntı bu ad. Allah Teala bu adı, bu ünvanı, bu şöhrəti heç birimizdə çox görməsin. Bəli, o vaxtki təəssüratlar bizim üçün bu gün də əzizdir. Axı 22 il bundan öncə belə tamaşaçı bizə heç nə ilə əvəz oluna bilməyən dəyər, sevgi vermişdi. Bizə yaxın və uzaq, bizi sevən və sevməyən, bizi qəbul edən və qəbul eləməyən hər bir insanın yanındayıq. Ürəyimiz isə qanı qanımızdan, dini dinimizdən, dili dilimizdən olanlarla vururdu. Onlara daha çox ümid bəsləyirdik. Ona görə də zaman-zaman vətəndaşlarımızın ümid ünvanına da çevrildik. Dünya televiziyasının özünün dəstək xətti var, özünün rolu var və bu həmişə, biz bunu ən bariz nümunəsini vətən müharibəsində gördük, sizin xidmətləri ondan qabaqki dövrlərdədir. Yəni sadəcə olaraq mən demək istəyirəm ki, bütün proseslərdə çox yaxından iştirak edirsiniz. İnsanların maarifləndirilməsi yönündə çox maraqlı proqramlarınız var. Həm də bir xalq televiziyasıdır. Bunu söyləyə bilərəm, çünki ən ucqar kənddə, ən ucqar rayonda olur ki, biz hansısa görüşdə oluruq və yaxud da ki, nə-nəsə bağlı həmin yerdə oluruq və inanın ki, sizin proqramda olmuşuqsa, kütləvi sürət insanlar bunu söyləyirlər. Mən özüm də Dünya Televiziyasına hər zaman böyük məmnuniyyətlə gəlirəm, dəvətlərin qəbul edirəm və xüsusilə də qeyd eləmək istəyirəm, Üz-Üzə proqramında hər zaman iştirak edirəm, Dünya Aktual proqramında hər zaman iştirak edirəm. İlk gündən səsləndirdiyimiz şüarların heç biri söz naminə söz deyildi. Dediyimiz sözün, verdiyimiz vədin məsuliyyəti dərk edirdik. Yaxşı bilirdik ki, yerimizdə saymaqla sabahın yolunda mayıq ola bilmərik. Mayıq olmaqsa, məhz xalqın qəlbini qazananları məhsul ola bilər. Qəlbinizdə isə işimizə olan tələbkarlıqla yol tapırdıq. Durmadan yeni-yeni verilişlər ərsiyə gətirir, Dünya TV-nin sevimli verilişlər siyasını yaradırdıq. Bugün doğrudan da mən də çox sevinirəm, çünki illərdir, haradasa bir 10 ildir mən Dünya Televiziyasında çalışıram, doğma kanalımızda. Uğurlarım bol olub və məni tamaşaçılara sevdirən bu doğma kanalımda hər zaman özüm də sevinmişəm ki, nə yaxşı ki, belə bir kanalımız var, nə yaxşı ki, belə biz layihələrə imza atırıq. Yəni, bir çox insanlarımız var ki, gənclərimizi dünya arenasına tanıdırıq. Yəni, verilişlərimizlə, layihələrimizlə. Bunun əlavə, milyonlarla tamaşaçısı olan doğma kanalımızda maraqlı layihələrə imza atırıq. Həmişə çalışırıq ki, marifləndirici proqramlarımızla bir çox insanların sevincinə səbəb olaq. Yəni, hər verilişimizdə maksimal dərəcədə, yəni, örnək alırıqsa, yəni, biz izləyən, izləyəcəyimiz nə isə öyrənirsə, nə xoş bizə, nə xoş bizim bütün yaradıcı heyətimizə. Mən demək olar ki, Dünya Televiziyasında gözümü açmışam, demək olar ki, tam səmimi proqramı artıq 9 ildir, amma bundan öncə də bizim tamaşaçılarımızla hər halda xatirələrində olar, başqa-başqa proqramlarla görüşlərinə gəlmişik. Çox şadam ki, bu televiziyada çalışıram, çox şadam ki, bu cür əməkdaşlarımızla, məsləkdaşlarımızla bir yerdəyik. Çox şadam ki, bugün artıq üstündən illər keçib və mən televiziyamızın yaranması münasibəti ilə təbrik edən həmkarlarımla eyni sıradayam.
Heç də Dünya TV-nin mətbəxi ilə tamaşaçının zövqünü oxşamaqla kifayətlənə bilməzdik. Bu məqamı da heç vaxt yaddan çıxartmırdıq. Ölkə daxilində baş verən əsas hadisələr də daim tamaşaçılara nümayiş etdirilməli idi. Hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Bugün informasiya proqramına baxırsınız. Studiyada Rəhmiyə Hüseynovadır. Bax elə bu düşüncə ilə Dünya Televiziyası ildən ilə inkişaf edir, yeni-yeni uğurları imza atırdı. Yaşanan hər tarixan Dünya TV üçün önəmli idi. Çünki televiziyamız hələ kiçik yaşlarından tarixi hadisələrin içində böyüyürdü. Amma etiraf edək ki, təkcə böyük kimi düşünərək və böyük olan hadisələri göstərərək kamil böyük ola bilməzdik. Biz eyni zamanda uşaqlıq dövrümüzü də yaşamalı idik. Ölkədə baş tutan hər bayram sayağı tədbirdə uşaq qədər sevinirdik. Azərbaycanın hər zəfərində, hər uğurunda biz var idik. Ölkənin mədəni həyatında hər nüansı gördüyümüz kimi də göstəririk. Dünya TV təkcə özünün bacardığı yox, ölkədə həyata keçirilən dövlətimiz üçün gərəkli olan hər bir işə belə sevinclə yanaşırdı. 2020-ci il 8 noyabrda bizim üçün sevincli gün idi. 44 günlük zəfər tariximizdə Dünya Televiziyasının bütün heyəti öz sahələrində əsgər olaraq informasiya müharibəsi apardılar. 22 illik tariximizdə Dünya TV-nin ən böyük sevinci və ən böyük uğuru televiziyamızdan qələbə xəbərini çatdırmaq oldu. Qələbə necə də gözəl səslənir. Bu sevinci yaşamaq, bunu səsləndirmək çox qürur vericidir. Azərbaycan, gözün aydın olsun. Bayram bayrama qarışdı. Bu sevinci bizə yaşadan Prezidentimiz İlham Heydəroğlu Əliyev və rəşadətli ordumuz sizə minnətdarıq. Hər anı, hər dəqiqəni, hər saatı, hər günü beləcə dolu-dolu yaşadıq. Ötən illərsə bizi sevənlərin sayına say qatdı. Beləcə, daha bir ilin tamamına yaxınlaşdıq. Dünya TV komandasına gələcək fəaliyyətində böyük uğurlar arzulayıram, müvəffəqiyyətlər arzulayıram. Belə yaşları çox keçirəsiniz və gələcəkdə inşallah 50 illik yubileyinizdə istəyərdik ki, biz də iştirak eləyək. Ad gününüz münasibətilə Dünya Televiziyasını, onun rəhbərliyini ürəkdən təbrik edirəm. Tamaşaçılarınızı təbrik edirəm. Özümü təbrik edirəm bir tamaşaçı kimi. Bütün kollektivinizi, hər birinizi ürəkdən təbrik edirəm. Uğurlar arzulayıram. Mən təbrik edirəm Dünya Televiziyasını. Orada çalışan hər bir əməkdaşı, xırda texniki işləri görən işçilərdən, veriliş aparıcılarına, redaktorlara qədər hər kəsin bayramını təbrik edirəm və sizə uğurlar arzulayıram. Bir daha təbrik edirəm. Yaxşı bizim izləyicilərimiz var, yaxşı Dünya TV var və yaxşı sizlər varsınız, təbriklər. Aparıcı olduğum Sağlam Yaşa Verilişinin və Timmed Qrup adından Doğma kanalımızın 22 illik yubileyi münasibəti ilə təbrik edir və Doğma kanalımızın mən bir üzvü olduğum üçün fəxr edirəm. Özəl telekanallar arasında davamlı, sağlam rəqabətdə bundan sonra da daim uğurlar arzulayıram. Biz öz növbəmizdə Faydası Var proqramı adına Dünya Televiziyasını 22 yaş münasibətlə təbrik edirik. Bugün həm sevincli, həm qürurluyuq. Çünki illər öncəyə müqayisə edəndə bugün Dünya Televiziyası xeyli maksimum səviyyədə inkişaf yolu keçib. Bunun üçün biz qürurluyuq və sevincliyik. Həm yaradıcı heyətdə, həm texniki baxımda maksimum səviyyədə inkişafımız var və bu bizi bugün çox sevindirir. Çünki demək olar ki, artıq Dünya Televiziyası intihar dövrünü yaşayır və bu münasibətlə, 22 yaşı münasibəti ilə Faydası Var proqramı adından təbrik edirəm, uğurları bol olsun həm rəhbərliyi, həm yaradıcı heyəti. 22 yıl öncə bugün dünyaya bir televizyon kanalı geldi, Dünya TV. Bugün 22 yaşında genç, dinamik, hızlı, herkesin sevdiği bir televizyon kanalı. Ben de çok seviyorum. Bizi izleyin, Dünya TV'den ayrılmayın. Artıq uzun müddətdir ki, Dünya TV saytının rəhbəri kimi çalışıram və uzun illərdir, artıq 20 ilə yaxındır ki, Dünya TV-də müəyyən işlərə baxmışam. Mən onu demək istəyirəm ki, tamaşaçı üçün yeni xəbər həmişə maraqlıdır.
xoş xəbərlər çatdırmaq arzusuyla Dünya TV ad günü mübarək. Dünya Televiziyasının efir direktoru olaraq və bugün informasiya proqramının aparıcısı olaraq mən də 22 yaşı tamam olan doğma kanalımızı təbrik edirəm. Kollektivimizə işlərində uğurlar, yeni-yeni nailiyyətlər arzulayıram. Daima zirvələrdə olun. Dünya TV-ni yeni yaşı münasibətilə təbrik edirəm. İnşallah axarlı-baxarlı kanallardan olsun. Mən Şəmistan Fikrətli, Dünya TV-nin Xəbərlər Departamentinin müxbiriyəm. 22 yaşımız mübarək olsun. Xoş gəlir bizim 23 yaşımız. Uğurlarımız davamlı olsun. Bütün həmkarlarımı təbrik edirəm. 22 yaşın mübarək olsun Dünya TV. 20 ildir bu Dünya TV kanalında çalışıram. Çox gözəl, uğurlarımız bol olsun. Başda rəhbərliyə, ümumi kollektivə, can sağlığı uğurlar arzu edirəm. Mən Ayşə Məmmədli. Dünya TV-nin Xəbərlər Departamentində işləmək çox qürur vericidir. Dünya TV-nin bütün əməkdaşlarını 22 yaş münasibəti ilə təbrik edirəm. Bugün bizim 22 yaşımız tamam olur. Bütün Dünya TV əməkdaşların münasibətlə təbrik edirəm. Can sağlığı. Mən Ağazadə Orxan, Dünya TV, Müstəqil Teleradio və Yayım Şirkətinin işçisiyəm, efir rejissoru vəzifəsində çalışıram. Bütün Dünya TV şirkətini başda Ramiz müəllim olmaqla bütün kollektivini səmimi qəlbdən və ürəkdən təbrik edirəm. Hər birinizi 22 illik münasibəti ilə ürəkdən təbrik edirəm. Gün adım olsun, 100 ilinizi getirəsiniz. Mən Türkiyədən sizləri salamlayıram və çox sevinirəm ki, mən də bu doğma kanalın bir üzvüyəm. Hər birinizə uğurlar arzulayıram. 22 yaşınız mübarək olsun. Doğma kanalımız Dünya TV. 22 yaşım mübarək olsun. Bəli, artıq Dünya TV deyərdim ki, bütün dünyada çox sevilərək izlənilən bir televiziyadır. Çünki Dünya TV elə dünyanın əvzini tutan bir televiziyadır. Hər yeni mövsümdə olduğu kimi, bu yeni mövsümdə Dünya TV bütün izləyicilər üçün yeni layihələr, səviyyəli, keyfiyyətli, ən baxımlı bir proqramlar təqdim edir. Mən də bir Dünya TV komandası olaraq, MM Brand və bax belə komandası Dünya TV-ni bütün əməkdaşlarımızı səmimi qəlbdən təbrik edirəm. Ad günümüz mübarək. Dünya durduqsa Dünya TV yaşasın və yaratsın. Dünya TV 22 yaşım mübarək. Bəli, Dünya Televiziyasının 22 yaşı tamam olur. Bu münasibətlə bütün kollektivimizi ürəkdən təbrik edirəm. Bu 6 il müddətində də həmişə mənim üçün yəni uğurlu olub, uğur gətirib kanalımız 100 yaşımızı qeyd eləyək. Yaxşı ki varsınız, Dünya Televiziyası dünya boyda ürəyi olan televiziyamız. Bugün Dünya Televiziyasının yaranmasından 22 il, mənim isə Dünya Televiziyasında çalışmağımdan 10 il ötür. Bu münasibətlə bütün Dünya Televiziyası kollektivini təbrik edirəm. Yeni yaşımız düşərli olsun, uğurlarımız hər zaman bol olsun. Bütün həmkarlarımı təbrik edirəm, gələcək işlərində uğurlar arzulayıram. Və bugün biz sevinirik ki, 22 yaşı tamam olur bizim doğma kanalımızın. Və bu münasibətlə mən istərdim ki, bütün yaradıcı heyətimizi təbrik edirəm. Başda bizim rəhbərlərimiz olmaqla hər birinə can sağlığı arz edirəm. Uğurlarımız bol olsun, yeni yaşımız uğurlu olsun və inanıram ki, hər zamanda bax belə sevilərək doğma kanalımızı izləyən tamaşaçılarımız olacaq. Biz hər zaman həqiqətləri söyləyirik. Başlaya bilərik. Mən də təbrik edirəm. Ümumiyyətlə, Dünya Televiziyasının bu ad gününü, bu yaranma tarixini təbrik edirəm. Bu münasibətlə televiziyamızın rəhbərliyi başda olmaqla məsul vəzifələrdə çalışan bütün şəxsləri, ümumiyyətlə, televiziyamızda bütün həmkarlarımı, texniki heyəti ürəkdən təbrik edirəm. Bu bizim hər birimizin bayramıdır. Və bu minvalla 2021-ci ildə arxada qaldı. İndi dönüb o illərə baxanda keçdiyimiz yol cığıra bənziyir. Enişli, yoxuşlu cığıra. Bu cığırda uğuru isə bizə sizin dayaq olmağınız qazandırdı. Siz də əmin olun, əmin olun ki, biz həmişə sizinləyik. Daha hansı məqamlarda yanınızda olduğumuzu və olacağımızı bilmək istəyən əziz Dünya Televiziya izləyiciləri, diqqətinizi bizdən əsirgəməyin. Doğma kanal Dünya TV. 22 il sizinlə.